göylərdəki atamız. Biz səni sevirik, ya Rəbb. Sənə həmd edirik, ya Rəbb. Ya Rəbb, bu həyatda nəyə ehtiyacımız varsa, ya Rəbb, hər şeyi ata. Ya Rəbb, sən limitsiz belə təmin edirsən, ata. Bunun üçün sənə minnətdarıq, ata. Bunun üçün sənə yüzlər dəfə, milyonlar dəfə təşəkkür edirik, ata. Həyatımızın, günümüzün, ya Rəbb, hər bir vəziyyətini təmin etdiyin üçün. Bugün ürəyimizi sənə açırıq. Bunun üçün sənə minnətdarıq, ya Rəbb. Minnətdarıq ki, ata, bu qabiliyyəti sən bizə vermisən. Səlahiyyətə sən bizi sahib etmisən, ya Rəbb. Sənə şükürlər olsun. Ya Rəbb, biz ata, sədsiz, sərhədsiz sən qarşıma gələ bilərik, ya Rəbb. Heç bir ata, ya Rəbb, səd qoymursan səninlə görüşə gəlmək üçün, ya Rəbb. Və biz ata, bunu bildiyimiz üçün, ya Rəbb. Hər bir şeydə sənin, ya Rəbb, gücünü bildiyimiz üçün, ata. Və səndə hər şeyin mümkün olduğunu bildiyimiz üçün və sənin qarşında dayanırıq. Sənə həmd edirik bizim həyatımızda. Hər etdiyin, ata, xeyir duaya görə biz sənə minnətdarlıq bildiririk. Dünya səni tanımır. Ancaq biz səni tanıyırıq, ya Rəbb. Dünyada, ata, nə qədər kral qızı, şah qızı olsan da, ya Rəbb, səni tanımayan ata, sənin gözəlliyini bilə bilməz. Ya Rəbb, ya Rəbb, dünyanın sərvəti, ata, dünyada qalır, ya Rəbb. Dünyanın sərvəti, ata, heç bir kəsi qutara bilməz, ya Rəbb. Biz bunu bildik, ya Rəbb, səni tanıdıqdan sonra. Və hər şeyin səndə bərqərar olduğunu tam əmin olduq, ya Rəbb. Sənin, ata, vəhyinlə, hikmətinlə, verdiyin bilişlə, ata, biz səni tamamilə tanımağa başladıq. Biz bugün, ata, heç kimə və heç kimə, ata, nə varlıya, nə zənginə, hər şeyi olan bir insana biz həsədlə baxmırıq, ya Rəbb. Biz sənə baxırıq. Və o qədər sevincliyik ki, ya Rəbb, bu gözəlliyi sən bizə vermisən. Və yeganə varlığınla bizi, ata, sevindirmisən, ya Rəbb. Bu varlıq dünyanın nə qədər uzun, nə qədər enli olmasından asılı deyil, ya Rəbb. Sənin bir varlığın, ya Rəbb, bütün dünyanın üzərində dura bilir, ya Rəbb. Sən şükür olsun, sən izzət olsun. Minnətdarıq sənə, ya Rəbb. Minnətdarıq sənə bu gözəlliyə görə. Bu qüvvətə, bu gücə görə sən minnətdarıq. Ya Rəbb, haleluya, şükür olsun, izzət olsun. Təşəkkür edirik, ya Rəbb, sənə. Həmd edirik sənə, ya Rəbb. Görünməyəni görünən kimi qəbul edirik, ya Rəbb. Dağlar qarşımızda olsa belə, ya Rəbb, biz sənə həmd edirik, ya Rəbb. O dağların ata sınmasına ruhani gözlərimizlə, ya Rəbb, əmin oluruq, ya Rəbb. Minnətdarıq sənə, ya Rəbb, bu baharın gözəlliyi, bu təbiətin gözəlliyi, təbiətin yaşıllığı, ata. Qoy, ata, hər bir bacı qardaşımın evinin qapısını açsın və içəri girsin. Qoy, ata, bütün bağlar, bağçalar, qoy bütün bostanlar, tarlalar, ata, sənin müqəddəs ruhundan ilham alsın. Və bütün, ata, hər bir bacı qardaşımın sahələri sənin tərəfindən çəşlənsin, ata. Ya Rəbb, indiyə qədər, ata, çiçək aça bilməyən sahələr, ata, sənin o ruhunun gücü ilə, ruhunun qüdrəti ilə, bütün ətraf tamamilə yamyaşıl olsun, ya Rəbb. Qoy hər bir bacı qardaşım o çay kənarında bitən ağaca bənzəsin. Ya Rəbb, qoy, ata, o yazın gəlişində necə quşlar cəhcəh vurur, ya Rəbb. Qoy bütün bacı qardaşlarımın, bütün həyəti, bacası, ürəyi sənin cəhcəhinlə dolsun, ya Rəbb. İsa'nın ismində, İsa'nın adında, ya Rəbb. Sən şükür edirəm, ya Rəbb. Sən minnətdarlıq bildirirəm, ya Rəbb. Bütün bacı qardaşlarımı sənin huzurun altına gətirirəm. Qoy dünyadan əl çəkib. Qoy, ata,
Ya Rəbb, hər bir dünya xidmətindən əl çəkib, dünyanın sözündən, hər bir ab havasından əl çəkib, sənin dizinin dibində səni dinləyən övladlar olsunlar. Qoy sənin ata, odun, alovun onların ürəklərində onları tamamilə ışıqlandırsın. O od, alov ki ata, yeganə səndən gəlir ya Rəbb. Dünyanın odu, alovu deyil. Yeganə ata sənsən, bizim içimizi ateşinlə dolduran. Yeganə sənsən ki, bizi gündən günə, ya Rəbb, öz iqamətgahında rahatladan və bizə ata, öz sevincini bəxş edən. Sənə şükürlər olsun, sənə izzət olsun ya Rəbb. Minnətdarıq biz sənə. Minnətdarıq bu gözəlliyə görə, bu qüvvəyə görə ya Rəbb. Çünki biz bir zamanlar heç bir qüvvəyə malik deyildik ya Rəbb. Nə edəcəyimizi, hara gedəcəyimizi bilmirdik. O qədər bu həyat bizi yormuşdu ki ya Rəbb. Ancaq sən gəldin bizi o taqətsizlikdən, o yorğunluqdan aldın. Və öz gücün, öz qüdrətinlə bizi doldurdun. Və biz artıq indi səndə olduğumuz üçün güclüyük ya Rəbb. Səni tanıdığımız üçün güclüyük. Ya Rəbb, sənə şükür olsun. Minnətdarıq sənə. Nə qədər işləsək də, nə qədər çalışsaq da ya Rəbb, sənin adın bizə elə bir güc verir ki, elə bir qüvvə verir ki ya Rəbb, adının o müqəddəsliyi bizim bütün yorğunluğumuzu, bütün taqətsizliyimizi tamamilə bərpa edir ya Rəbb. Minnətdarıq biz sənə ya Rəbb. Şükürlər, izzətlər olsun sənə ya Rəbb. Halleluya. Halleluya ya Rəbb. Xeyir dua ver ata. Xeyir dualandır bütün bacı qardaşlarımı. Ürəklərinə öz ateşini yandır. Ürəklərini öz qığılcımla qığılcımlandır ya Rəbb. Ya Rəbb, sən qadirsən. Qoy ata, qoy əllərində sənin verdiyin o silahlardan, o ya Rəbbim səlahiyyətdən istifadə etmək hüququnu tam özlərində bərqərar edə bilsin. Və sənin ruhun elə onlara toxunsun ki, hər zaman ata, ya Rəbb, danışmaqda sənin müqəddəs ruhunun gücünü, qüdrətini, biliyini özlərində görə bilsinlər ya Rəbb. Səndən istəyib, səndən diləyirəm ya Rəbb. Uca qüdrətli adın. Qoy ata, hər bir evdə, hər bir ailədə ən gözəl ata, ya Rəbb, uca, üstün bir yerdə tutulsun ya Rəbb. İsa'nın ismində, İsa'nın adında. Sənə minnətdaram ya Rəbb. Minnətdaram sənə. Yerin, göyün sahibi sənə minnətdaram. Adlardan uca olan atam sənə minnətdaram. Halleluya. Halleluya ya Rəbb. Halleluya. Şükürlər, izzətlər olsun. Şükürlər, izzətlər olsun yaradanımıza. Bizi qurtaranımıza, bizi xilas edənimizə. Ata, oğul, müqəddəs ruh naminə. Amin, amin, amin.